Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Həyat qurtarmaq istəyərkən həyatından olduğu Qubada baş verən qəzada iki nəfər dünyasını dəyişdi. Tovuzda tükürpədən hadisə oğul atasının başına çəkiclə vuraraq öldürdü. Hacıqabulda 3 otaqlı ev yanaraq kül oldu. Marketdən uğurluq edən qadın saxlanıldı. 3 uşaq anası itkin düşdü, yaxınları onu axtarır. Həyat qurtarmaq istəyərkən həyatından olduğu Qubada 4 yaşlı uşağa avtomobil vurdu, sürücü qoyub qaçdı. Başqa bir sürücü isə uşağın həyatını xilas etmək istəyərkən özü dünyasını dəyişdi. Hadisə Rustov kəndində baş verib, belə ki, kənd ərazisində 4 yaşlı Renat Mahiroğlu Orucəliyevi avtomobil vurub. Uşağı vuran sürücü isə hadisə yerindən qaçıb. Kənd sakini 27 yaşlı Emin Səfərəli oğlu Əzizov yaralı uşağı, uşağın anasını və nənəsini öz avtomobilinə mindirərək Quba rayon mərkəzi xəstəxanasına aparıb. Lakin yolda digər avtomobil tərəfindən vurulub. Nəticədə 3 uşaq atası olan sürücü Emin Əzizov hadisə yerində, 4 yaşlı uşağı isə xəstəxanada ölüb. Uşağın anası və nənəsi ağır bədən xəsarətləri ilə Quba rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda onlar müalicə olunurlar. Vəziyyətlərinin orta ağır olduğu deyilir. Faktla bağlı Quba rayon prokurorluğunda araşdırma aparılır. Hacıqabulda 3 otaqlı ev yanıb. Otaqların birində olan yun bağlamasında başlayan yanğın bütün evi əhatə edib. Nəticədə şəhər sakini Yaqub Həsənova məxsus ümumi sayısı 120 kvadrat metr olan bir mərtəbəli, 3 otaq və şüşəbənd içindəki əşyalarla birlikdə yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Hacıqabul yanğından mühafizə hissəsinin canlı qüvvəsi və 2 yanğın söndürən maşını cəlb olunub. Onların səyi nəticəsində yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın söndürülüb və baş vermə səbəbləri araşdırılır. Şirvan rayonunda bağ masivi adlanan yaşayış sahəsində baş verən yanğın insanlara həyəcanlı anlar yaşadıb. Qamışlıq sahədə başlayan yanğın küləyin təsiri ilə əhatəsini genişləndirərək yaşayış evlərinə doğru istiqamət alıb. Yağının getdikcə gücləndiyini görən sakinlər Fövqəladə Hallar Nazirliyinin Şirvan yanğından mühafizə hissəsinə məlumat veriblər. Hadisə yerinə yanğın söndürən maşınlar və canlı qüvvə cəlb olunub. Onların birgə səyi nəticəsində yanğın söndürülüb və yaxınlıqdakı tikililərə keçməsinin qarşısı alınıb. Sakinlərin sözlərinə görə ərazi quru kol və qamışlıqdan ibarət olduğundan tez-tez belə yanğınlar baş verir. Faktla bağlı araşdırma aparılır. Bakıda marketdən uğurluq edən qadın tutulub. Paytaxtın Nizami rayon ərazisində yerləşən marketlərin birindən rayon mühafizə idarəsinə həyəcan siqnalı daxil olub. Dərhal hadisə yerinə gəlmiş rayon mühafizə şöbəsinin əməkdaşları tərəfindən ərzaq məhsulları və parfümeriya uğurlamağa cəhd göstərməkdə şübhəli bilinən Bakı şəhər sakini Hüseynov saxlanılaraq 24-cü polis şöbəsinə təhvil verilib. Tovuz rayonunun aşağı Quşçu kəndində tükürpədən qətl hadisəsi baş verib. 49 yaşlı Rasim Məsimov münaqişə zəminində öz doğma atası, 83 yaşlı Müzəffər Məsimovun başına çəkiclə vuraraq qətlə yetirib. İlkin məlumata görə hadisəyə səbəb Rasim Məsimovun atasından təqaüd kartını istəməsi olub. Atasından kartı ala bilməyən oğul onu öldürüb və qohumları ilə gedərək atamı öldürdüm xəbərini verib. Hadisə baş verən zaman onlar evdə tək olublar. Ailənin digər üzvləri isə kənddə yas mərasimində olub. Əmim oğludur, doğmaca əmim oğludur, ölən. Polis soruşub, niyə öldürürsən? Deyim, mən öldürmüşüm. Bax, orada deyim, mən öldürmüşüm. Onu aldım. Öldürəndən sonra çıxıb, bibisi gələ gedib, deyib, dədəmi öldürdüm, atamı öldürdüm. Ölü yerindəydik. Ağlaşma qutaranda çıxdıq, gələndə yolda. Nəvəsi bizi gətdi ki, gedik, deyirlər, babam ölüb. Gəldik, gördük, belədir. Hər ikisi də sakit bir adam olur. Yəni, ata-baba arasında onlarına heç ağla gəlməz bir şeydir bu. Evdə də kişi ilə tək öz olur. O moment bir anasıdır, anası da öz yerinə gedib həmin moment. Ailədə heç kim olmur. Qeyd edək ki, qətli törədən Rasim Mənsimov Qarabağ müharibəsi əlilidir. O beyin daxili travma alıb və əsəbləri gərgin olub. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır.
İsmayıllı rayonunda 3 uşaq anası itkin düşüb. 30 yaşlı İsmayıllı rayonu Qalınçaq kənd sakini 3 uşaq anası olan Pərvanə Bədəlova bu il iyul ayının 28-də gecə saatlarında 4 yaşlı övladını da özü ilə götürərək yaşadığı ünvandan naməlum istiqamətdə gedərək itkin düşüb. Pərvanə Bədəlovanın boyu 160 cm, gözlərinin rəngi qaradır. Şəkildə gördüyünüz şəxsi tanıyanlardan və ya barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, həmçinin İsmayıllı rayon polis şöbəsinin 020-285-1189 şəhər və 050-280-4500, 050-656-9900 mobil nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.